Bildiyiniz kimi, baş nazir Paşinyan mənimlə Britaniyada görüşməkdən imtina etdi. Bu Britaniya hökumətinin təşəbbüsü idi, təklifi idi ki, bizim aramızda belə bir görüş keçirilsin. Həmin Oxfordshire tədbir çərçivəsində Ermənistan tərəfi rədd etdi bu təklifi. Biz buna çox təəccübləndik, çünki 4 ay bundan öncə kansler Scholz bənzər bir görüş təşkil etdi Münxin şəhərində. O iştirak edirdi, 5-6 dəqiqə ərzində bizimlə bir yerdə oldu, sonra otağı tərk etdi, buydu detalları və belə bir format belə düşünülmüşdü ki, o giriş sözü ilə çıxış edəcək və daha sonra otağı tərk edəcək və görüşümüz iki tərəfli davam etdi. Britaniya hökuməti eyni təklifi verdi ki, Britaniyanın baş naziri iştirak edəcəkdi və sonra görüşdən çıxacaqdır. Baş nazir Paşinyan bundan imtina etdi. Yəni, o mənimlə danışmaq istəmirsə, hansı sülh sazişindən söhbət gedə bilər? O, Britaniyanın baş naziri ilə danışmaq istəmirsə, o, Londona və Oxfordshire nəyə səfər edirdi? Yəni, bir çox məsələlərdə çox ciddi ziddiyyət var.